Ötən gün Zaqatala rayonu Yolayrı kənd sakini Xalid Diniyev it dişləməsi xəsarəti ilə Zaqatala rayonu mərkəzi xəstəxanasına daxil olub. Məlumata görə Xalid Diniyevə yaşadığı evin yaxınlığında küçədə it hücum edərək sağ aşağı ətraf bud nahiyyəsini dişləyib. Zaqatala mərkəz rayon xəstəxanası həkim travmatoloq Məmmədov Müşfiq dünən axşam növbətçilik zamanında xəstəxanaya sağ budun dişlənmiş cırılmış yarası ilə Diniyev Xalid Sultanoğlu gətirilmişdir. Xəstənin müayinə zamanı sağ budun orta nahiyəsində 2 ədəd dişlənmiş yarası aşkarlanmışdır. Yaralar birinci cərrahi işlənilib, yaxınlaşdırıcı tikişlər qoyulmuşdur. Xəstəyə antrabir zərbə vurulub, vəziyyəti yaxşılaşdıqdan sonra xəstə ambulator müalicəyə yazılmışdır. Xəstəxanadan verilən məlumata görə ona lazımi tibbi yardım göstərilib, yarası tikilib, quduzluq əleyhinə peyvənd vurulduqdan sonra ambulator müalicə almaq şərti ilə evə buraxılıb. Bahəddin Abdulhaşimov, Ümid TV, Zaqatala.